لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. Ölkənin mədəniyyət mənsubu olan qadınlarının nümayəndələri ilə görüşdə çıxışdan. 27 yanvar 1985-ci il. Keyhan qəzeti. Müqavimətdə və ailəni qorumaqda nümunə. Mən dözümlülükdə, müqavimətdə, evi və ailəni qorumaqda nümunə olduqlarına görə müharibə əlillərinin, həmçinin əsirlərin, əsirlikdən azad olmuşların və İslam döyüşçülərinin həyat yoldaşlarının əzəməti və fədakarlığı qarşısında eləcə də öz övladlarını və həyat yoldaşlarını hazırlayıb şəhidlik meydanına göndərən fədakar xanımların və anaların qarşısında təzim göstərirəm. Müsəlman və inqilabçı qadınlarla görüşdə çıxışından 8 dekabr 1993-cü il. İslam Cümhuriyyəti qəzeti. Alim qadınların və aydın baxışlı məmurların gözəl örnəyi həyata keçirmək səyi. Əgər biz bugün qadınlarımızın yeni İslam cəmiyyətində əldə etdiklərini İranın alim və fədakar qadınlarının işi icrası, qanunverici və məhkəmə hakimiyyətlərində olan ölkə məmurlarının aydın baxışı ilə təkmilləşdirə bilsək, dünya qadınları onu özləri üçün gözəl örnək seçə bilərlər. Müsəlman və inqilabçı qadınlarla görüşdə çıxışdan 8 dekabr 1993-cü il. İslam Cümhuriyyəti qəzeti. Üçüncü fəsil. Fatimə-i Zəhranın həyatı və şəxsiyyəti. Təvəllüddən şəhidliyə qədər ki həyat hadisələri. Həzrət Zəhranın təvəllüdü. Məşhur nəzərə əsasən, Peyğəmbərin böyük qızının təvəllüdü Beysətin 5-ci ilində baş vermişdir. Bu hesabla, şəhid olduğu zaman Həzrət Fatimə-i Zəhranın 18 yaşı olmuşdur. Bəziləri də deyiblər ki, bu Həzrətin anadan olması Beysətin 2-ci, yaxud 1-ci ilində olmuşdur. Bu nəzərə əsasən, bu həzrətin yaşı ən çox 22, yaxud 23 olmuşdur. Siz müxtəlif cəhətlərdən onun üçün mümkün olan bütün məhdudiyyətlərə, xüsusən də məhdudiyyətlərin çox olduğu bir dövrdə bir qadını nəzərə alın. O zaman görün ki, bu şərafətli xanım o şəraitdə və bu qısa ömür boyunca necə əzəmət göstərmişdir. Ölkə qadınları ilə görüşdə çıxışdan 16 dekabr 1992-ci il. İslam Cümhuriyyəti qəzeti. Yeni yetməlik dövrü, nicat mələyi və atasının həmdəmi. Peyğəmbərin ağır mübarizəsinin qızğın çağında Məkkədə doğulan və Əbu Talib dərəsində atasının həmdəmi olan qız təxminən 7-8 yaxud 1-2-3 tarixi məlumatların ixtilafına əsasən bir qədər az yaxud bir qədər çox yaşı olan bir qız idi. Amma eyni zamanda həmin çətin şəraitə dözdü. Xədicənin dünyadan köçdüyü, Əbu Talibin dünyadan köçdüyü və Peyğəmbərin yalqız və həmdəmsiz qaldığı hamının da ona sığındığı bir şəraitdə onun üzündən qən qubarını silən şəxs kim idi? Bir zaman Xədicə vardı, indi isə yoxdur. Əbu Talib vardı, indi isə yoxdur. Belə çətin şəraitdə Əbu Talib dərəsinin 3 illik aclığında, susuzluğunda, isti və soyuğunda, bu dövr Peyğəmbərin həyatının çətin dövrlərindəndir. Bir dərədə az saylı müsəlmanların hamısı ilə birgə icbari sürgün vəziyyətində yaşayırdılar. Bu şəraitdə bu qız Peyğəmbər üçün nicat mələyi kimi, öz atasına bir ana kimi, o böyük insan üçün böyük bir şəfqət bacısı kimi çətinliklərə dözdü. Peyğəmbərin həmdəmi oldu, yükü çiyninə aldı, Allahına ibadət etdi, öz imanını gücləndirdi, özünü düzəltdi.
öz qəlbinə sarı ilahi bilgi və nur yolunu açdı. Bir insanı təkamülə çatdıran amillər buradadır.